Az təminatlı ailələrin ünvanlı sosial yardıma əl çatanlığının artırılması, sosial yardımın təyinatı mexanizminin təkmilləşdirilməsi və yardımın təyin olunma meyyarlarının yumuşaldılması istiqamətində dəyişikliklər edilib. Nazirlər Kabineti yeni qaydaları təsdiqləyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, ailə yardım üçün təkrar müraciət etdikdə, tərkibi və ya yaşayış ünvanı dəyişməyibsə, həmçinin ailə başçısını itirməyə görə pensiya və ya müavinət alan varsa, ailənin maddi məişət şəraitinin müayinəsi aparılmayacaq. Mövzunu şərh edən Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramovun sözlərinə görə, yeni qayda ailədə birinci dərəcə əlilliyi olan ailə üzvü, ikinci dərəcə əlilliyi olan iki və daha çox ailə üzvü olduqda, eləcə də üç və daha çox uşaqlı ailələrə də şamil ediləcək. Yeni qaydaların əvvəlki qaydalardan əsas fərqi ondan ibarətdir ki, əvvəlki dövrlərdə vətəndaşlardan xüsusən kağız formasını tələb edilən sənədlərin sayı çox idi. Məsələn, vətəndaş öz gəliri və ya ailə üzvlərinin gəliri ilə bağlı sənədləri kağız formasında elektron sistem vasitəsilə tətbiq etməlidir. Eyni zamanda bir sıra digər sənədlər də digər dövlət qurumlarından alınıb, məhz vətəndaş tərəfindən ünvanlı sosial yardım müraciət zamanı təqdim olunurdu. Artıq yeni qaydalara əsasən elektron versiyası olan və elektron hökumət portalında inteqrasiya olunan sənədlərin təqdim edilməsinə ehtiyac qalmayacaq. Ailə gəlirlərini təsdiqləmək üçün əmək haqqı ilə bağlı və ya işsizlik haqqında arayışa da ehtiyac qalmayacaq. Məlumatlar elektronlaşdırıldığı üçün sistem özü müəyyənləşdirəcək. Ailə, əmlakı, kommunal xidmətləri, eləcə də avtomobillə bağlı məlumatları kağız formatında təqdim etməyəcək. Elektronlaşmış arayışlar və sənədlər vətəndaş tərəfindən təqdim olmayacaq və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həmin arayışlar və ya sənədlər elektron olaraq götürüləcək. Bu bir tərəfdən imkan verəcək ki, vətəndaşlarımız zamana və vəsaitə qənaət etməklə ünvanlı sosial yardım üçün müraciət edə bilsinlər. Eyni zamanda bunun digər üstünlüyü ondan ibarətdir ki, bu daha qısa müddətdə ünvanlı sosial yardım almağa imkan verir. Çünki ünvanlı sosial yardımla bağlı müraciət tarixinə və ya sıralamaya əsasən baxılır və növbəli prinsipi tətbiq olunur. Əgər əvvəlki dövrlərdə ünvanlı sosial yardım müraciət zaman, hətta bəzi hallarda aylar tələb edirsə, artıq bu müddət ciddi şəkildə qısalacaq. Digər bir yeniliyə görə əmək qabiliyyətli ailə üzvünün birinci dərəcə və ya 18 yaşına dək əlilliyi olan şəxsə, yaxud 8 yaşadək uşağa qulluq etmə müddəti başa çatdıqda sosial yardım dayandırılmayacaq. Ailənin əmək qabiliyyətli 23 yaşadək üzvünün əyani təhsil müddəti başa çatdıqda da sosial yardım ödənişi davam edəcək. Yeniliklər ailə tərkibində dəyişiklik olduqda da keçərlidir. Yeni dəyişikliklərə görə əgər ailə üzvü vəfat edərsə və yaxud da əmək qabiliyyətli ailə üzvlərdən ən az birinin birinci dərəcəli əlilliyi varsa ödəniş dayandırılmır və bu ailə üzvləri əgər yeni ailə üzvü doğularsa və yaxud da övladlığa götürülərsə və ailənin gəliri, rəsmi gəliri ehtiyac meyarından aşağıdırsa, yenə də ailə sosial ödənişləri almaqda davam edəcək. Qeyd edək ki, 2024-cü ildə ehtiyac meyarına yenidən baxılıb və məbləğin artırılması gözlənilir. Ekspertlərin fikrincə, ehtiyac meyarının artırılması ünvanlı sosial yardım proqramı çərçivəsində ayrılan vəsaitin həcmini də artıracaq. Bu il hər ailə üçün ünvanlı sosial yardım proqramı çərçivəsində ödənilən yardımın həcmi təxminən 470 manatdırsa, 2024-cü ildə bu rəqəmin 500 manatdan çox olacağı gözlənilir.